Salam hörmətli izləyicilərimiz, hörmətli dostlar. Qonağımız Tofiq bəy. Sağ ol. Express Pay davam edir sizi maarifləndirməyə, sizin suallarınıza cavab verməyə. Bizimlə olun, inkişaf edək birlikdə. Tofiq bəy, xoş gəlmisiniz. Xoş gördük. Salamlayıram izləyiciləri də, sizi də. Tofiq bəy bu gün bizə qatılıb. Tofiq bəy bazarımızın gözəl ekspertimizdir. Fırıldaqçılıq, dələduzluq mübarizələr necə, nə olan şeydir, necə onun qurtarmaq olar, necə onun addımlarının ən acılı qarşısını almaq olar. Bu gün mövzu müzakirəsi çərçivəsində birlikdə aparacağıq. Tofiq bəy, biz bu gün Express Pay belə deyim də, ilkin addımda deyək, Express Pay beynəlxalq yanaşmalarını inkişaf eləməklə paralel olaraq çalışır hər bir tərəfdə izləyicilərimizin dillərindən asılı olmayaraq hər bir dildə müşahidə aparıb və inkişaf elətdirməyə. Burada da maarifləndirmə qismində çıxış eləyərkən çox bir dillərdə ola bilər suallar verdi. Bizdə canlı efirdə gedir. Ona görə də mən bilirəm ki, bu siz üçün heç bir problem yoxdur və qarşısını belə deyək də çıxa bilərsiniz və bunu da deyək, suallar cürbəcür fərqli suallar, hansı ki, dələduzluğa aid olan suallar olacaq. Biz ancaq onlara cavab veririk bu gün. Lakin digər suallarınız olduğu halda siz bizim sosial şəbəkə və telefon nömrəmizə müraciət edərkən verə bilərsiniz. Biz sizə cavab verəcəyik. Tofiq bəy, zəhmət olmasa bizə phishing və fraud nədir və sadə dildə imkan daxilində bunu bizə izah edin. Sadə dildə izah eləsək, phishing nədir? Phishing ümumiyyətlə ingilis mənşəli bir sözdür. Yəni o balıqçılıq ifadəsinə gətirib çıxır, balıq tutmaq. Bu arada bu o mənanı daşıyır ki, balıq tutan, yəni bu balıq tutan dələduzdur. Balıq isə məlumatdır. Yəni o ifadə o anlama gətirir ki, phishing balıq tutmaq, yəni dələduzlar tərəfindən balığın tutulması anlamına gətirir. Fraud isə ümumiyyətlə belə deyək, fraudun bir növüdür. Fraudun bir növüdür sadəcə olaraq. Yəni SMS məlumatlandırma, zəng vasitəsilə sosial şəbəkələr üzrə insanların, vətəndaşların, hər hansı bir müştərinin məlumatlarının ələ keçirilməsi kimi buna phishing adlandırırlar. Bu da fraudun sadəcə olaraq bir növüdür, fraud. Onda dələduzlar da bu yanaşmada sadəcə Azərbaycan dilində yanaşır. Belə tərcüməsi yanaşmasının qismidir. Bəli. Yəni bildiyimiz fraud həmin o fırıldaqçılıqdır. Phishing də sadəcə olaraq məlumatların oğurlanması anlamına gətirib çıxardır. Əla. Başa düşdüm. Biz bir-iki sual özümüzdən də hazırlamışıq, amma sualların əksəriyyəti izləyicilərimizə gəldiyinizə görə mən hərdən müraciət edəcəm bizim planşetimizə və oradan oxuturacağam. Ümumiyyətlə, son dövrdə Azərbaycanda bildiyiniz qədər kifayət qədər beynəlxalq və Azərbaycan daxilində bank kartlarında əməliyyatlar gedir. Və mənim məlumatıma görə və bildiyimiz qədər bu phishing və fraudlar sırf bank kartı vasitəsilə aparıldığı mübadilə əsasında formalaşır. Və burada deyə bilərsinizmi ki, Azərbaycanda bu riski necə dəyişib? Artıb yoxsa azalıbdır? Ümumiyyətlə, hansı bir formatda bu hardan hara gedir? Ümumiyyətlə, mən deyərdim ki, nəinki Azərbaycanda, dünyanın bir çox ölkələrində, bir sıra ölkələrində nəqdsiz əməliyyatların əksər yüksək olan ölkələrdə də bu kimi risk artımları müşahidə olunur. Ələxüsus da pandemiya dövrəsi sonrasında, yəni pandemiya dövründə və pandemiya sonrası ərəfədə məsafədən sifarişlər, uzaqdan işləmə, yəni məsafədən distant rejimdə işləməklərlə bərabər bu daha da çox aktuallaşdı. Bu aktuallaşma ilə bərabər də dələduzların imkanları da böyüdü. Nəyə görə? Çünki onlayn sifarişlər etdikdə hər hansı bir mağazalardan, yerli və yaxud da xarici bazarlardan sifarişlər olduqda məlumatların ələ keçməsi daha da aktual oldu. Və bu da müəyyən dərəcədə riskləri artırdı bazarda. Və son 5 ilin tendensiyasını götürərək mən deyərdim ki, son 5 ildə dələduzluğun riskləri ildən ilə artdıqca gedir. Bu həm Azərbaycanda, həm isə Bəli, bütün dünya üzrə, nəinki Azərbaycanda. Əla. Ümumiyyətlə, Azərbaycanda ən çox hansı phishing üsullarda istifadə olunur?
Bu biz bir yer dediyiniz phishing haqqında danışanda bu e-mail və s. desə bu tipli bir yanaşma Bəli, var. bəli. Əsasən hansı phishinglər bizdə Azərbaycanda aktualdır, yəni ki, bizim segmentdə sosial şəbəkələr vasitəsilə olan sosial şəbəkələr vasitəsilə Bu Instagram, Facebook və s. Bəli. Reklam xarakterli olur, iş elanları olur və yaxud da ki, asan qazanc üsulları olur. Və eyni zamanda da yəni internet sosial şəbəkələrdən, sosial platformalardan kənarlaşarkən SMS vasitəsilə çox vaxt SMS-lər daxil olur ki, misal üçün hər hansı bir məntəqədə sizin məhsulunuz var, gəlib götürə bilərsiniz və yaxud da sizin bank kartınız bloklanıb. Yəni ki, zəhmət olmasa bu link üzrə keçid edin və linka keçid etdikdə sizin məlumatlarınız kənara çıxmış olur. Onda gəlin belə deyək. Mənə link gələndə və yaxud mən nəyisə reklam görəndə mən ona tıklayıram, düzü marağı oyatdığımıza görə. Və mən sadəcə praktiki tərəfini istəyirəm başa düşəm ki, izləyicilər də anlasın ki, nəyə tıklamaq olar və nəyə tıklamaq olmaz. Bu bir. Bir də ikinci tıklayanda nəyə fikir vermək lazımdır yanılmamaq üçün? Ümumiyyətlə asan qazanc yolları olmur. Yəni bunu hamımız gözəl bilirik. Link üzrə keçid etmək ümumiyyətlə mən tövsiyə eləməzdim hər hansı bir. Yəni misal üçündən götürək. Hər hansı bir şirkətin bir kampaniyası keçiriləndə link üzrə keçid etməyərək Google vasitəsilə və yaxud da ki, hər hansı bir URL, misal üçün şirkətin rəsmi səhifəsinə o URL vasitəsilə yox, fərdi şəkildə yığıb keçməyi tövsiyə edərdim ki, yəni ümumiyyətlə o link üzrə keçid eləməyəsiniz. Sosial şəbəkədə gördüyünüz reklam üzrə. Əla, o yaxşı bir tövsiyədir ki, mən özüm də açığı özüm yığmıram, ərindirəm, tıklayıram, keçid edirəm. Elə birinci səhv elə özümdədir, belə deyək. Anladım. Ümumiyyətlə, son zamanlarda bu aktuallığı çox populyar keçdiyinizə görə mən görürəm ki, mən dünən misal deyək də, telefon şəbəkəsi, telefonun özündə uşaq oyun yükləyib və oyun yükləyəndə reklam gəldi və indi siz mənə dediniz və yadıma düşdü ki, reklam gəldikdə və mən dünən bizim Azərbaycan daxilində şirkətlərin birinin reklamını görürəm və reklamın o sizin dediyiniz yanaşma kimi qazanc qismində belə deyim də keçid etkinə və sənə bu veriləcəkdir. Mənim özümə hədiyyə kimi bir şeydir. Bəli, yəni ki, bonus qismində nə isə belə deyim, fayda məsələsi. Və mən onu keçid edəndən sonra avtomatik olub, reflektorla, avtomatik olub keçid. Dedim, mən yara keçirəm bilə-bilə. Keçid edəndən sonra maraqlı oldu ki, mənə avtomatik forma download telefonuma hansısa bir məlumat gəldi. Və dünəndən bu günə qədər indi evdəkilər zəng edirlər ki, dünəndən bu günə qədər hansısa bir reklam fırlanır. Yəni ki, bir virus tiplidir. Belə çıxır ki, malware adlandırırlar ona. Necə? Malware, yəni ki, ona deyirlər. Siz sadəcə olaraq siz dediyiniz kimi zərər verəcək, yəni ki, virus yüklənir paralel olaraq. Bu qeyd etdiyim kimi phishing növlərinə bərabər baş verəcək bir hal odur ki, siz hər hansı bir link üzrə keçid etdikdə sizin fərdi məlumatların oğurlanmasından savayı sizə zərərli bir hər hansı bir proqram təminatı yüklənə bilər. O proqram təminatı artıq sizin cihazınızda öz fərdi fəaliyyətini davam edir. Yəni siz onu çalışsanız da aşkarlamağa, sonra aşkar edə bilməyəcəksiniz ki, yəni ki, bunun kökü hardan çıxır? Bu reklam hardan push-uplar gəlir? Yəni ki, əks olunur sizin telefonda. Anladım. Rus dilində bir sual var ki, вы привели пример о домашнем условии, которое вчера происходило. А может ли Тофик Бей рассказать о каком-либо примере, которое вообще чаще всего может использоваться, а лучше всего о том, с чем он сам сталкивался? Ой, с чем чаще всего, конечно, происходят случаи через социальные сети, когда, как мы до этого ранее сказали, информация переходит в руки фродстеров посредством предоставления со стороны клиента, но самая такая большая проблема – это не из достоверных источников загружать какой-либо, я не знаю, файл. Это может быть музыка, это может быть видео какое-то. И параллельное скачивание, как на примере вашем, допустим, параллельное скачивание. То есть на практике у нас был случай, когда у клиента одного, не буду говорить, какого банка в целом, произошел такой случай, что вечером, извиняюсь за выражение, он когда спал, телефон резко начал включаться и выключаться просто. На тумбе лежал, просто включался и выключался, и по итогу он не обратил на это внимания, и утром, проснувшись, он просто обнаружил, что его телефон не работает просто. И, ясное дело, что он утром перед работой первым делом отправился телефон там починить.
так сказать. Мгм. И он обнаружил, что... И он захотел обналичить немного через АТМ деньги. Ну, по его рассказу, как он все рассказывал. Когда он попытался обналичить деньги, он обнаружил, что денег нет. Ну, естественно, у него так связи не было, он не понимал, в чем связь между этим. Ну, телефон оставил, пришел в банк, сказали, что ну, денег нет, вот вы перевели деньги. Куда? За рубеж. Как? Я не переводил, непонятно. Ну и по истечению расследования выяснилось, что человек просто загрузил не из достоверного источника файл, не файл, а программу, скажем так, для того, чтобы загружать музыку. И параллельное скачивание, оно занесло в телефон вирус. А на сегодняшний день я хочу, чтобы вы понимали, как действуют фродстеры. Вот, кстати говоря, одна из самых больших проблем. Многие думают, что там, в стране, что какие-то финансовые институты, они сливают какую-то информацию. Нет, это фродстеры по-другому действовать начали. Они после того, как залезают в телефон, они не выгружают ваши 5 манатов, они ждут ваших 500 манат. Они ждут, когда у вас начисление будет. То есть после того, как они перехватывают вашу информацию, они видят, что да, вот в определенных числах вам начисляются какие-то деньги. Или просто рандомный момент вам может просто начислиться, какая-то сумма может начислиться. И они выжидают. И по итогу, когда они интересуются, где мои деньги, им задается вопрос, может, вы что-то загружали? Он говорит, нет. Хотя где-то месяц тому назад он загрузил что-то где-то. Значит, он загрузил типа что-то как вирус, и она в телефоне сидя Ну, видит, грубо скажем, что происходит у меня в мобильном банкинге, типа. все либо что происходит на телефоне. Можно Я увидеть. кому звоню, кто мне что Абсолютно. делает, по Абсолютно. WhatsApp или по каким-то социальным сетям, что-то мне отправили и так далее. Все, он все видит это. Абсолютно. И это, грубо говоря, ну, люди любят называть это вирусом, но это не совсем вирус. Это просто, так скажем, мы называем вредоносной программой. Вредоносная программа что такое? Это то, что копирует вашу информацию из вашего телефона. То есть это может быть отражение вашего телефона. То есть все, что вы на телефоне делаете, куда вы нажимаете на телефоне. То есть как смс поступил, что там в смс написано, передает информацию содержимого смс, сообщения. Или там вы, когда по WhatsApp переписываетесь. Итак, вот на компьютерах, если вы видели там, ну, вы уверен, видели, да, там бывают такие программы, посредством чего, условно, айтишники, они подключаются, чтобы помочь кому-то исправить компьютер. Но это называется, грубо говоря, TeamViewer. Что Да. такое TeamViewer? Это я помогаю на вашем компьютере исправить какую-то ошибку. Посредством вот этой же системы они подключаются, я имею в виду фродстеры, то Мгм. есть те, которые хотят захватить у вас вашу информацию. Они перехватывают информацию, они ничего не делают, они выжидают, когда им выгоднее взять ваши 500 манатов, нежели 5 манатов, и увеличить свой риск. Значит, они мониторят мои действия. К Да. примеру, я хочу купить в онлайне какую-то там типа пиццу, Мгм. делаю покупку, а сейчас у нас в Азербайджане, как принято, и как в других странах общепринято безнал оплачивать именно виртуальным Да. счетом, типа как Google, Apple и так далее, так далее. Я при оплате ввожу данные, свои карточные данные. Он видит как скимминг, что у меня какие-то данные карточки введены. Мгм. Приходит пароль OTP, подтверждается, уходит. Да, ну, грубо говоря, скимминг, когда мы называем, чтобы простым языком, чтобы Ага. люди поняли, скимминг это что? Скимминг это попытка украсть, не попытка, а кража карточных данных уже. Ага. То есть фишинг это всецело он направлен на то, что взять вашу любую информацию, которую можно взять, а скимминг это чисто карточные данные. Но эта терминология, это не совсем, я считаю, что необходимо людям. Да, Будут ну, знать лучше, но ну, как минимум мы должны понимать, как нам предотвратить себя от каких-то поддействий или вот грубо не стать, грубо скажем, какие-то проблематичные ситуации, что у меня деньги списались, а куда, как, зачем, почему, а если даже мы в банк обратимся, что почему у меня списались деньги, чтобы как минимум мы правильно бы их соориентировали, чтобы они свои да. действия знали, как помочь нам. Да, но сути. если, по сути, у клиента украли деньги, и он не знает как, то есть если он обращается в банк, это говорит о том, что то есть он не знает, как украли деньги. Он обращается, что я хочу, чтобы вы расследовали это дело. Мгм. И, соответственно, банк расследует данный вопрос. Фишек намного больше того, что мы вообще понимаем и знаем. Да. Фишинг всецело, на самом деле, там то, что мы, допустим, сказали, допустим, посредством смс-ки, то, что отправляют, это называется смишинг. То есть это на самом деле не фишинг называется. Это просто видоизмененный вариант. Фишинг на самом деле в корне изначально называли рассылку посредством мейла. То есть почты, когда отправляли, там, вы помните, были случаи, когда у вас там в Нигерии где-то богатый Да. родственник, который деньги нужно, так сказать, да, взять.
И еще при этом они, по-моему, что-то хотели, чтобы мы типа какую-то Да. комиссию заплатили банковскую, чтобы они вам это зачислили, и Да, так да, далее, да, так да, далее, так далее. И да, мы, как говорится, на крючок попадались. да. Да, обидно. Teşekkürler. Спасибо большое за вопросы. Мы всегда ждем и готовы. По ходу действия будем обсуждать и рассматривать ваши дальнейшие вопросы, если будут. Ümumiyyətlə, dələduzluq və fırıldaqçılıqla gündəlik rastlaşdığımız həyatda biz anlaya bildik ki, əsas bank kartı yox, ümumi olaraq hər bir sahədə phishing ola bilər Bəli. və dələduzlar da hər bir sahədədir. Sadəcə bunların bölgüsü var və hal-hazırda Azərbaycanda ən çox populyar olan bank əməliyyatları vasitəsilə olan, belə deyim, dələduzlar formalaşır məncə. Ən azı bu Nəinki bank sosial deyərdim. şəbəkədə çox tez-tez əmələ gəlir indi bu suallar və qurban olanlar da, belə deyim də, bu problemlərlə və burada nə tövsiyə eləyərdiniz? Deməli, mən hər bir hansı bir bank əməliyyatına, kartı ilə eləyəndə mən o dələduzun qurbanı olmamaq üçün nəyə ən çox fikir verməliyəm? Mən həmişə bir söz deyirəm, açığı, demək, kart məlumatları ələxüsus və yaxud da fərdi məlumatlarınız, yəni hər hansı bir şifrə ola bilər, hər hansı bir PIN kod ola bilər. Kart məlumatlarını təqdim eləmək ona bərabərdir ki, sizin kartınız sizin fiziki seyfinizə bərabər bir anlamdır. Yəni ki, siz kart məlumatlarını təqdim eləyəndə siz elə bir seyfinizin qapısını açıq qoyursunuz və hər tamağa düşən oradan pulu götürə bilər. Yəni düzgün istərdim ki, hamı düzgün anlasın ki, kart məlumatlarının, məxfi məlumatları seyfin açarı deməkdir. Qurbanı olmamaq üçün bu açarı heç kimə verməmək lazımdır. Yəni CVV koddur, kartın məlumatlarıdır. Yəni ki, elementar olaraq banklar da hər hansı bir bank daxili belə deyək, yazışmalarda, hər hansı bir sistemdə qeyd olunanda kartın hətta rəqəmləri belə PAN şəkildə, yəni PAN kimi qeyd olunur. Yəni ulduzlar da qeyd olunur. Kartın tam rəqəmləri qeyd olunmur heç vaxt. Bu 16 rəqəmlər də belə deyim, hansı ki 16 rəqəm burada yazdıqları, Bəli, bu PAN bəli. rəqəmlər deyirik, düzdürmü? Bəli. Biz onu, yəni şifrələnmiş şəkildə onları keçirdirik. Nəyə görə? Çünki biz bank daxili olaraq belə hətta təhlükəsizlik tədbirlərini, yəni ki, nəzərdə tuturuq həmişə. Dələduzların qurbanı olmamaq üçün əsas bunu anlamaq lazımdır ki, məlumatları heç kimə təqdim etmək olmaz. İndiki zamanda bilirsiniz, yəni SMS-lər daxil olanda siz keçid eləyirsiniz, uduşdur. Az öncə danışdığımız kimi. Uduşdur. Yəni o tamağdan istifadə eləmək, yəni tamağınızı yoxlayın. Doğru dildə. Tamağınıza yəni ki, yoxlayın ki, okey, ola bilər hər hansı bir uduş var, amma qoy mən bir yoxlayın bunu. Qoy mən bir keçid edim şirkətin rəsmi səhifəsinə. Orada yoxlayım. Görüm nə baş verir. Həqiqətənmi budur? Zəng vurun, soruşun. Həqiqətənmi sizdə bu kampaniya var? Yəni bugünkü gündə şirkətlərin, bankların hamısının qısa nömrəsi var. Yəni 3 rəqəmdən ibarət qısa nömrələri var. Zəng edib dəqiqləşdirmək, yəni ki, bu bir problem təşkil etmir. 1 dəqiqənizi xərcləyərək siz bir çox pulunuzu qənaət edə bilərsiniz. Yəni ki, qoruya bilərsiniz siz pulunuzu. Onda belə çıxır ki, mən bank kartın üstündəki 16 rəqəmi də verə bilməm. Yəni ki, mən bilirəm ki, arxadakı olan o CVC və ya da 3 rəqəmliyin, o 3 rəqəmini biz verməmək tövsiyə edirik. Bəli. Ehtimal var ki, bəzi saytlarda heç o lazım olmasa da, adi PAN nömrə ilə məndən pul dələduzlar silə bilərmi? Xeyr, tək PAN nömrədən istifadə edərək onlar silə bilməzlər. Bilirsiniz, dələduzlar üçün əsas məqsəd nədir? Bir nə qədər çox resurs olsa əldə, bir o qədər də onların sizin profilinizi, sosial şəbəkələrdə profilinizi, bank profilinizi qırmaq daha da asanlaşır onlar üçün. Misal üçün, onlarda tək kart rəqəmləri var, amma onlarda misal üçün şifrə yoxdur. Bu onlarda bir həftə yox, 2 həftə ala bilər. Yəni ki, bir nə qədər siz mürəkkəbləşdirirsiniz dələduzlar üçün sizin məlumatları, bir o qədər də sizin özünüzə xeyirdir. Mən bir günlər bir hadisə ilə demək rastlaşmışdım. Bir yerdə əyləşmişdik. Yanımda bir tanımadığım bir şəxs var idi. Mən belə başa düşdüm ki, bu pul köçürməsi eləmək istəyirdi, ya nəsə eləmək istəyirdi. Bank tətbiqinə daxil olurdu. Açığı bilmədim nə bank tətbiqi idi. Gördüm, nəsə eləyir, bir ucdan yəni sakitləşmir, narahatdır. Axırda sakitcə deyir ki, bir dənə pul göndərmək istəyirəm. 35 dəfə məndən parol istəyib. Yəni password istəyib. Yəni şifrə istəyib.
İndi məcazi mənada 35 dəfə O deyib. tipi kod deyirsiniz də, hə? Nəinki o tipi kod. Ha. İndi o tipi kodu da izah eləyəcəm. Axırda bir ürəyim dözmədi. Özüm ona bildirdim ki, onlar sizin pulu qoruyurlar. Yəni siz bu tez pulu göndərmək istəyirsiniz, onlar sizin pulu qoruyurlar ki, sizin dələduzlar ələ keçirsə maksimal dərəcədə mürəkkəb olsun onlar üçün, ora sizin bank applikasiyasına daxil olsun. Bəli. Ümumiyyətlə ona dair bizdə indi ölkədə buna 3 faktorlu autentifikasiya deyirlər. 3D autentifikasiya deyirlər. 3D autentifikasiya nə deməkdir? Mən istərdim ki, belə izləyicilərimizə də izah eləyim ki, maksimal asan şəkildə başa düşsünlər ki, anlasınlar ki, nə deməkdir o. 3 faktorlu autentifikasiya 3 meyardan ibarətdir. Birinci meyar ondan ibarətdir ki, sən bildiyin hansısa bir məlumat olmalıdır. Bu sənin şifrən ola bilər, bu sənin PIN kodun ola bilər. Yəni ki, hər hansı bir misal üçün sosial şəbəkədə, bankda qeydiyyatdan keçəndə sizə təklif olunur ki, şifrə təyin edin. Və şifrəni mürəkkəbləşdirirlər. Maksimal dərəcədə mürəkkəbləşdirirlər ki, sadə yazma, hər hansı bir işarə qoy ki, orada, yəni ki, tək rəqəm istifadə eləmə. Misal üçün Əliyev Məmməd Rzaoğlu olanda bir də görürsüz şifrəni asan təyinlər. Məmməd 1990 təvəllüdlə. Aydın məsələdir ki, dələduzlar üçün bu asan bir üsuldur və onlar da bundan istifadə edirlər. İkinci faktor autentifikasiya nə deməkdir? Yəni sizin məxsus olduğunuz bir məlumat, bir vasitə. Bu ola bilər sizin mobil cihazınız, bu ola bilər token. Token nədir? Yəni ki, bu arada hər hansı bir şifrələnmiş bir flaşka ola bilər. Hər hansı bir və yaxud da ki, o tipi kod daxil olur sizə. O tipi kod ikinci autentifikasiya hesab olunur. Yəni ki, sizin əlinizdə olan bir cihaz. Əksər hallarda SMS o tipi daxil olanda üst hissəsini ignor eləyirlər, baxmırlar, oxumurlar ki, kənar şəxslərə heç bir halda verməyin bu tipi kodu. Heç bir halda təqdim etməyin və üçüncü autentifikasiya nədən ibarətdir? Sizin simanız, sizin barmaq iziniz. İndi bəzi ölkələr var ki, orada səs belə tonu, yəni ki, tanınır. Biometrik hissəsini götürür. Amma Azərbaycanda ələlxüsus sima və barmaq istifadə olunur bunun üçün. Anladım. Onda biz nəinki şifrəmizi, hələ simamızı da qorumalıyıq. Bəli, bəli. Təşəkkür edirəm. Bir sual mənə gəldi. Hansı əməliyyatlar ən çox şübhə doğurur və niyə? Məsələn, müəyyən bir məbləğ təkrarlanan əməliyyatlar və ya geolokasiyanın fərqləri kimi göstəricilər varmı? Bəli, əlbəttə var. Yəni ki, bəzən olur ki, sizdə hər hansı bir уведомление gəlir. Уведомлениеdə qeyd olunur ki, hər hansı bir məbləğin çıxılması cəhd olundu. Yəni ki, əgər bu SMS kimi gələn, push kimi Bəli, yəni ki, bank tərəfindən göndərilən məlumatlandırma və yaxud da SMS vasitəsilə göndərilən məlumatlandırma əsasında əgər siz tanımadığınız bir tərəfdən pul çıxılması cəhdi varsa, mütləq şəkildə tövsiyə edərdim ki, bank kartını bloklayaraq araşdırasınız ya banka zəng edəsiniz ki, yəni ki, bu əməliyyatı araşdırılsın və yaxud da dondurulsun ümumiyyətlə. Mütləq şəkildə misal üçün hər hansı bir də görürsüz abunəlik olur. Hər hansı bir görmədiyiniz, bilmədiyiniz abunəlik halında, anlamadığınız abunəlik halında ola bilər ki, sizin kart məlumatlarınızın vasitəsilə, sizin şəxsi məlumatlarınız vasitəsilə o bank kartını harasa bərkitməyə çalışırlar. Adətən görmüsünüz, bəzən olur belə bir şey, sadəcə sizə SMS daxil olur ki, kimsə WhatsApp-dan sizin nömrə ilə qeydiyyatdan keçməyə çalışır. Bəli. Yəni ki, o halda da, yəni ki, belə deyək, eyniləşdirmək üçün kod göndərilir və bu da müəyyən bir siqnaturadır. Kimsə mənim WhatsApp-ıma elə keçirməyə çalışır. Yəni bunların hamısı, yəni insan nə qədər diqqətli olsa öz-özünə qarşı, yəni ki, öz maliyyə belə deyək, cüzdanlarına qarşı nə qədər diqqətli olsa, bir o qədər də onun üçün vacibdir. Təşəkkür edirəm. Bir dənə sual gəldi. Texnologiyanın sürətli inkişafı ilə fraud hallarının qarşısını almaq üçün hansı yeni alət və ya yanaşmalar tətbiq edilməyə başlanıbdır? Yəni ümumiyyətlə? Hə, ümumiyyətlə. Ola bilər ki, xarici praktika, mən bilirəm ki, bir ekspert kimi çox bir sosial şəbəkədə sizi izləyirəm. Xarici praktikalardan belə istifadə edirsiniz və onu da bilirəm ki, maksimum dərəcədə özünüz də onların içindəsiniz və burada da Azərbaycanda çalışırsınız ki, nəyisə tətbiq eləməyə. Bəli, ümumiyyətlə belə
Mən istərdim bir ölkə səviyyəsində deyim ki, yəni bizdə hal-hazırda tətbiq edilən sima təhlükəsizlik tədbirləri əslində mən hesab edirəm ki, möhtəşəm bir Sima tədbiq. bu brend kimi sayılır, yoxsa bu simanı biz indi bir face kimi sayırıq? Yox, bir tədbiq kimi mən bunu deyirəm. Aha. Yəni insan siması yox, yəni sima proqramı. Ha, proqram, brend kimi. Bəli. Əslində gözəl tətbiqdir. Hardakı sizin biometrik məlumatlarınız əsasında, şəxsi məlumatlarınız əsasında maksimal dərəcədə onu qorumağa çalışır. Bu ölkə səviyyəsində baş verən, belə deyim, bir tətbiqdir ki, onu bütün sahələrdə tətbiq etməyə çalışırlar. Banklar və yaxud da ki, fintechlər dedikdə, yəni ki, mən deyəcəydim, yəni hər hansı bir cüzdanlar və yaxud da elektron pul kisələri, belə deyək, ödəniş terminalları və s. maksimal dərəcədə çalışırlar bu günün tendensiyasından artıq qabaqlayıcı tədbirlər görməyə çalışmağa. Yəni bugünkü günün aktual məsələlərinə dair və gələcək preventiv, biz ona preventiv adlandırırıq. Yəni ki, gələcəyə dair bizim hansı çağırışlarımız ola bilər, ona dair bir proqram təminatları səviyyəsində qabaqlayıcı tədbirlər görsünlər. Anladım. Yaxşı, onda belə deyək. Bəs mən bilən bu texnologiyaların bəzi bu phishing və dələduzluğuna məruz olan bir məsələdən vurğulamaq istəyirəm best practice tərəfindən. Son bir 3-4 aydır bundan öncə sosial şəbəkələrdə Azərbaycanda biz gündəmdə olan bir məsələyə gün rastlaşdıq ki, mənim övladım mənə zəng eləyir və zəng eləyəndə məndən pul istəyir və nəyisə bir hadisəsi baş veribdir və bu tipdə bir şey o biometrik voice tərəfini desək və yaxud orada fikir versəz, telefon nömrədir mənim belə deyim də, övladımın telefon nömrəsi düşən bir case kimi düşübdür. Bu barəsində nə deyə bilərsiniz? Ümumiyyətlə fikir versəniz, diqqət yetirsəniz, əksər hallarda dələduzlar zəng vuranda xarici əlaqə nömrələrinə zəng vururlar. Amma eyni zamanda da nömrələrin klonlanması belə bir şərti var. Bu xarici nömrədir. Bu GPS vasitəsilə daxil olan nömrələrdən zəngdir. Ona spoofing deyirlər. Yəni nömrənin klonlanması və yaxud da maksimal dərəcədə oxşadılması, bir rəqəminin dəyişməsi ilə belə. Amma eyni zamanda da bilirsiniz, sosial şəbəkələrdə görmüsünüz, deepfake xaricilərin, yəni ki, tanınmış simaları beləsinə dəyişiklik eləyirlər ki, deepfake vasitəsilə və həmçinin də onun kimi deep voice adlanılan bir yanaşma var. O deep voice səsin klonlanmasına gətirib çıxaran bir məqamdır. Sizə daxil olanda, zəng daxil olanda, siz ona cavab verdikdə və siz misal üçün bir qısa müddət danışdıqda maşın avtomatlaşmış şəkildə sizin səsinizi qeyd edir və onu klonlamağa çalışır. Və ondan sonra hər hansı bir dələduzlar orada ifadələri yazmaqla və yaxud da özləri danışmaqla səs avtomatik dəyişdirilir. Sizin tanıdığınız şəxsin adı ilə istifadə olunur. Və zəng daxil olduqda bir də görürsünüz, əsasən düzdür, bunu SMS vasitəsilə eləyirlər. Yəni ki, WhatsApp, Telegram və yaxud da ki, sadə SMS vasitəsilə. Sırf internet vasitəsilə gələn belə deyək, GSM-də özü. Bəli. Onlar vasitəsilə adətən bir də görürsünüz, sizin yaxınlarınız kimi qələmə verirlər özünü, bəzən isə zəng vasitəsilə. Bəzən hətta elə olur ki, bunu deepfake-lə, yəni ki, video zvanok da olur. Bəli. Deepfake vasitəsilə orada sima dəyişdirilir. Baxanda insan deyir ki, yəni bu mənim tanıdığım şəxsdir. Səs də dəyişir, sima da dəyişir. Onda mən belə deyim də, bir yaxın zamanda mənə bir sual verdilər ki, biz bunu necə qurtarılaq? Yəni necə bunu məruz qalmayaq? Mənim ağlıma bir məsələ gəldi ki, biz ödəniş kartlarının indi belə də ekspertləri kimi hər dəfə müştərimizə tövsiyə eləyirdik ki, hər bir ödəniş kartı buraxanda standart kodova slova, məxfi sözü standart eləməklə elə bir məxfi sözü olsun ki, ancaq sən özün biləsən, digərləri olmasın. Və burada tövsiyə elədim ki, gəl yenə ailənin içində elə bir məxfi söz olsun. Amma yəni ki, ailənin yumru belə də dairədə oturan ailə üzvləri bilsinlər. Bundan belə deyək də, hardasa özü təhlükədən qorunmuş kimi hesab edərsiniz. Amma o da yəni ki, mən görürəm ki, tam olaraq təhlükədən qorunmur. Əlbəttə, tam şəkildə yəni ki, qoruya bilməz. Məxfi sual ola bilər, məxfi hər hansı bir söz ola bilər. Əksər hallarda mən hətta deyim ki, belə bir hadisələrlə rastlaşmışam ki, müştəri təyin elədiyi məxfi sözü belə yadında deyil. Yəni ki, təyin eləyir, ondan sual verirlər. Yəni bunun diqqət eləmək çox vacib amildir, mən hesab edirəm. Anladım. Təşəkkür edirəm. Həqiqətən bu böyük bir tövsiyədir. Ən azı biz başa düşürük ki, necə biz bunu qurtara bilərik, ən azı necə biz bunu dələduzluqdan belə deyim də özümüzü məruz qalmaqdan ehtiyatla yanaşa bilərik.
Bir sual mənə gəlib. Burada dinləyicilərimiz kifayət qədər erudirованный bir insanlardır görürəm. Yeni texnologiyalarla AI, deepfake və yaxud o deepfake-dən danışdınız və sırf onunla bağlı hansı təhlükələr görürsüz? Yəni ki, biz danışdıq hansı təhlükə hal-hazırda var və gələcəkdə bu hansı təhlükəyə gətirə bilər əlavə olaraq. Məsələn, bu deepfake-dən danışdıq, biometrik identifikasiya məsələsindən danışdıq. Yəni ki, bu tipli AI üzrə cihazlardan, proqramlaşmalardan inkişaf etdikcə nəyə əlavə gələ bilər? Nə əlavə yenə rastlaşa bilərəm ehtimalla? Valla buna bir mənalı cavab vermək biraz inanmıram ki, bacararam. Bu süni intellektin inkişafı ilə inkişaf ümumiyyətlə sürəti, machine learning, yəni ki, avtomatlaşmanın sürətlə getməsi ərəfədə gözləntilər çox geniş ola bilər. Nəyə görə? Çünki bir nə qədər maliyyə sektoru təhlükəsizlik baxımından deyirəm ki, nə qədər inkişaf etməyə çalışsa da, dələduzlar da həmin səmt üzrə daha da peşəkarlaşırlar. Yəni ki, gələcəkdə bu o müstəviyə gətirib çıxara bilər ki, bu phishing var targetlə, yəni ki, bu misal üçün fərdi şəkildə sizə yönəlmiş. Bir də var ki, kütləvi şəkildə yönəlmiş. Misal üçün sosial şəbəkələrdə o reklam yerləşdiriləndə bu kütləvi haldır. Amma targetini misal üçün sizə deepfake vasitəsilə sizə zəng olunur. Yəni ki, sizin tanıdığınız simanı. Yəni ki, ailə üzvlərimiz kimi misal konkret bizə targetini və yaxud da ümumi. Yəni ki, mən hesab eləyirəm ki, yəni ki, süni intellektin inkişafı ilə bu kütləvi targetini ola bilər. Yəni keçid etdikdə siz daha çox konkretləşmiş bir hadisələrlə rastlaşa bilərsiniz ki, harda ki siz daha əsas məqsəd nədir? Dələduzların əsas məqsədi vətəndaşın inamına uğramaqdır. Onun inamını əlbəttə ki, gəlib desə ki, mənə kart nömrəni ver, mən verməyəcəm. Amma gəlib deyəndə ki, bilirsiniz, yəni ki, siz qalib gəlmisiniz burada, zəhmət olmasa mobil nömrənizi verin, sizə mobil nömrənizə kod daxil olacaq, onu təqdim edin. Müştəri deyir, buyurun, təqdim edir. Və bunun mürəkkəbləşməyi bir nə qədər süni intellekt inkişaf elədikcə, avtomatlaşdıqca bu kütləvi sadəcə targetinə ola bilər. Mən belə hesab edirəm. Və ona daxildə artıq deepfake, deep voice öncə dediklərim, yəni ki, səsin qonlaşdırılması, simanın qonlaşdırılması. Biz görürük ki, onda kifayət qədər belə deyim də bariyerlər yoxdur və bu hər dəfə inkişaf edəcək və biz özümüz və izləyicilərimiz maariflənməliyik gündəmdə olaraq. Əlbəttə, mütləq şəkildə. Yəni ki, banklar mütəmadi olaraq və nəinki banklar, dövlət qurumları hətta televiziya vasitəsilə kütləvi informasiya vasitələrini mən nəzərdə tuturam. Mütəmadi olaraq vətəndaşlara məlumatlandırır ki, bu kimi hallara diqqət etmək lazımdır. Yəni ki, bu məlumatları təqdim etməyin, şəxsi məlumatınızı təqdim etməyin, sadəcə bunlara diqqət etmək lazımdır. Oldu, təşəkkür. O da bir maraqlı bir tərəf. Göndərmişlər bir dənə sual. Fraud əməliyyatların qarşısını almaq üçün insanların rolu nə qədər vacibdir? İnsan müdaxiləsi ilə avtomatik sistem arasında necə bir balans tutursunuz? Ümumiyyətlə avtomatlaşma çox vacibdir. Yəni ki, maliyyə institutlarında çox vacibdir avtomatlaşma. Çünki avtomatlaşma 24/7 xidmət təmin edə bilər. Yəni ki, bu daimi belə deyək, monitorinq imkanlarını verir ki, məsəl üçün hansı əməliyyatlar bu sistem özü monitorinq edir. Bəli, sistem özü avtomatlaşmış monitorinq edir. Amma insan bilirsiniz, yəni ki, hər hansı bir avtomatlaşma dedikdə biz istəyirik anlayaq ki, o avtomatlaşma müəyyən ssenari üzrə gedir. O ssenarini də ona təyin edən insandır. Yəni ki, bu arada mən hesab eləyirəm ki, o ssenarilər üzrə onun hərəkət etməyi və avtomatlaşma nə qədər süni intellekt inkişaf eləsə də, insan düşüncəsi, insan faktorunu nəzərə ala bilmir. Yəni insan faktorunun olması mən hesab edirəm ki, avtomatlaşma ilə yəni 50-50 olmalıdır. 50-50 olmalıdır və balans bu şəkildə də saxlanılaraq hər hansı bir pozitiv nəticəyə, təhlükəsizlik baxımından pozitiv nəticəyə gətirib çıxarmaq daimi mümkün olur. Onda belə deyək, həmi o fraud modullər, bankların içində fraud modullar olur. Belə deyim də, onunla bağlı paralel olsun, dələduzluğun qorunması və ondan da savayı insan faktoru hər dəfə mütəmadi olaraq mənəcə audit yanaşması ilə monitorinq aparılmalı. Bu həm audit ola bilər, bu həm real vaxt rejimində yoxlanılma ola bilər, yəni ki, ani yoxlama və yaxud da biz onu post factum deyirik, yəni sonrakı araşdırma, yəni hər hansı bir belə mürəkkəb dələduzluq növüdürsə, yəni ki, biz həm çalışırıq mövcud
bazarda olan dələduzluq növlərinin inkişafından başqa qabaqlayıcı tədbirlər görək. Oldu. Təşəkkür. Sual verdiyinizə görə təşəkkür edirəm həmkarlar. Əlavə bir özüm də rastlaşdığım bir məsələdən vurğulamaq istəyirəm. Ümumiyyətlə biz görürük ki və danışdıq bayaq ki, kart nömrəsinin tam verə bilmərik. Yəni verməsək də, yəni tək bir dənə kart nömrə ilə hələ iş qurtarmır. Bəli. Yəni ki, ondan hələ belə deyim, dələduzluq halı baş verməyə bilər. Bəli. Ona görə ki, bunun ardı var. Amma biz verəndə niyyəti, dələduzun niyyətini bilmirik axı. Bayaq dediniz ki, machine learning kimi yanaşması olsa, o bir hissəsini buradan aldı, bir hissəsini mənə telefon kod kimi aldı və sonra sonunda bir yerə hamısı toplayandan sonra 100% pullar məndən gedəcək. Pulunuz varsa gedəcək. Pul var şükür. Sadəcə olaraq mən onu bildirmək istəyirəm ki, yəni ki, siz ümumi yanaşma ilə izah edeyim. Əksər insanlarda, vətəndaşlarda kimə misal üçün telefon passwordu, misal üçün kodu nəzərdə tuturam. Misal üçün fərdi random götürürəm. Telefonun kodu 555-dir. Baxırsan ki, mobil tətbiqə daxil olmaq üçün həmin kodu təyin edib. Baxırsan ki, hər hansı bir digər tətbiqlərə daxil olmaq üçün eyni yəni ki, şifrə təyin. Bir neçədə. Bəli, eyni pin kodu hər yerə təyin edir. Onu da nəyə görə edir? Unutmamaq üçün edir. Anlayıram. Yəni ki, unutqanlıq ola bilər. Sadəcə olaraq mən izah etmək istəyirəm ki, bir məlumat ələ keçəndə o demək deyil ki, misal üçün sizin A bankında məlumatlar ələ keçibsə, A bankdan məhz pullar gedəcək. Yox, A bankın məlumatı keçibsə, digər banklardan da məlumatınız gedə bilər. Yəni ki, hər hansı bir vəsaitiniz gedə bilər. Nəyə görə bu baş verir? Bu ona görə baş vermir ki, A bankın B bankdan təhlükəsizliyi fərqlənir. Bu ona görə baş verir ki, burada da, orada da siz eyni şifrələrdən istifadə edirsiniz. Və dələduzlar sizin məlumatlarınızı ələ keçirdiyinə görə onlar üçün asanlaşır bütün sizin mobil tətbiqlərinizə daxil olmağa. Yəni ki, bunu niyə görə bəzi məqamları mən deyirəm? İndi biz yəni deyirəm yenə də ekspert olsa da bu sahənin super eksperti də deyilik. Yəni görə məcburiyyət qarşısında Tofiq bəy sizə sual veririk və o cümlədən də izləyicilərimizin əksəriyyəti mahiyyəti bilib və amma incələşdirib və mənasını bilə bilmirlər ki, məcburiyyət qarşısında biz çalışırıq bayaq dediyiniz kimi onların dilində və gündə rastlaşdığımız məsələ ilə bağlı danışaq və onda belə çıxır ki, həmin məlumatlar üzüm tuturam, kafe, restoran və s. digər təşkilatlar harda ki, gəlirsən, ödəniş edirsən, məsəl deyək kartla, orada deyirlər ki, post terminal yoxdur, kart-to-kart vurasınız. Kart-to-kart eləmək olmaz. Ən əsas bu məsələ odur və kart-to-kartın məlumatların üçün öz kartın nömrəsini vurur. Belə çıxır ki, dələduzluğun mübarizə edilməsinə bizə dəstək durun. Kartınızı heç yerdə qeyd eləməyin. Ən azı kartınızı qeyd eləməsəz də, qeyd eləsəz həmin məruz ola bilərlər. Ehtimal bayaq danışdığınız kimi. Əlbəttə. Yəni ki, tək vergi, tək pulun köçürməsi və ƏDV-dən və s. məsələdən savayı öz pulunuzu qoruyun. Yəni ilk öncə bu vergidən qabaq bu sizin şəxsi təhlükəsizliyinizdir. Mən belə hesab edərdim. Siz dediyiniz bu ki, sözə əsasən bir də görürsən hansısa bir mağaza yaxınlaşıram. Deyirəm ödəniş eləmək istəyirəm. Deyir kart-to-kart, deyirəm yox, üzr istəyirəm kart-to-kart. Deyir başqa cür ödəniş qəbul edə bilmirəm və kartını uzadır mənə. Kartını uzadır, baxıram ki, kartın arxasına, qabağına, hər tərəfini rahat şəkildə görürəm. Yəni bu belə bir mən nəyə görə izah elədim ki, yəni ki, kart nömrəsində tam şəkildə şifrələnmiş vermək olmaz. Çünki ola bilər ki, həmin o dələduzun sadəcə çatışmayan bir məlumatı məhz o kartın rəqəmlərinin hamısıdır. Ola bilər. Bəli. O da bir yanaşmadır ki, hansı ki düşünürəm qorumaq lazımdır hər bir tərəfə və biz bank həmkarlar, yəni ki, dostlar bilin ki, misal deyək də phishing əməliyyatda bir başa düşdük və anladıq ki, tək bank əməliyyatdan getmir, ümumi hər yerdə phishing ola bilər, amma hal-hazırda gündəmdə rastlaşdığımız məsələdən biri odur ki, sizin cibinizdən pullar, kartınızdan pullar silinir və o silinmə nəticəsində olaraq və onun mübarizə aparılmasından olaraq biz başa düşdük kart damlarını vermək olmaz. Hər bir istədiyi yerə, kliklərə keçmək olmaz. Linklərlə, keçidlə ən azı keçmək üçün hər hansı istədiyiniz yanaşmanın deyək, Tofiq bəy düz vurğuladı ki, özünüz o brendin adını vurun və keçid eləyin. Yəni linklə keçməyin. Datanı mütləq özünüz ancaq saxlayın və heç kimlə bölüşməyin və ən əsas, ən əfsus mən bir tövsiyə eləyərdim ki, əvvəllər bu kart biznesinin inkişafı zamanlarda ya
onlayn şəklində alış-veriş üçün ayrıca bir kart olsun. Orada məbləğ ancaq o məbləğ hansı ki sizə lazımdır saxlayın. Ya da indi mobil tətbiqlərində çox rahatçılıqla özünüz limit təyin edə bilirsiniz. Bəli, Limit mütləq təyin şəkildə edilmə, belə olur deyəsən. bəli, müştərilərin əksəri təəssüf ki, məlumatlandırma xarakterli paylaşımlara baxmayaraq, müştərilər agah deyil ki, indiki zamanədə bütün bank tətbiqlərində kartınızın avtomatik bloklaşdırılması mümkündür. Yəni ki, siz hər hansı bir dələduzluqla rastlaşdıqda siz girib özünüz bloklaşdıra bilərsiniz. Yəni Bu görürsüz ki, telefonda tətbiqdə yəni ki biz özümüz bloklaşdırmaq bəli, məsələsi. bəli, bəli. Adi Bu şəbəkə. imkan, yəni ki, bugünkü gündə demək olar bütün banklarda bu funksional var. Siz kart məlumatlarınızı oğradılar. Okey, pul oğurlamadılar hələ, amma siz bilirsiniz ki, sizin məlumat sızıntınız var. Sizin məlumatlarınız kimisə əlinə keçib, girin bloklaşdırın kartı. Banka daha sonra müraciət edərsiniz və hər hansı bir problemi izah edə bilərsiniz ki, bu hadisə baş verdi. Və yaxud da ki, siz qeyd etdiyiniz kimi limitlər təyin etmək olar. Misal üçün mən onlayn alış-veriş etmirəm, ancaq ATM-dən çıxardıram pulu, yəni ki, nəqdləşdirmə edirəm. Mən misal üçün onlayn alış-veriş limitini 0 təyin edirəm, amma ATM-dən nəqdləşdirmə əmək haqqı miqdarına təyin edirəm. Misal üçün. Və yaxud da ki, hər hansı bir köçürməyə. Yəni mən onlayn alış-veriş edirəm, ATM-dən çıxardıram, lakin mən heç vaxt kart köçürməsi eləmirəm. Mən həmin o köçürmə limitini sıfırlaşdıra bilərəm. Gözəl, gözəl. Təşəkkür edirəm və düşünürəm ki, çox bir faydalı bu gün müzakirə oldu. Hər anda biz çalışdıq imkan daxilində bir qısa zaman ərzində əsas mövqelərimizi bildirək və dələduzlarından necə mübarizə aparılmasına dəstək olaraq izləyicilərimizə bildirək. Express Pay maarifləndirməsinin işini davam edərək növbəti podkastlarımıza və növbəti görüşlərimizə hamını dəvət edirik. Zaten suallarınız olduğu halda biz açığıq və suallarınızı verə bilərsiniz. Yenə də bir sual gəlib. Sual bir də gəlibdir. Salam, OTP kodunu bilməyən kimsə kartdan pulu götürə bilərmi? Fərqli resurslar var, xarici resurslar. Yəni ki, Azərbaycan segmentində belə bir resurs mövcud deyildir. Amma xarici bəzi resurslar var ki, orada OTP kod istənilmədən sadəcə kart məlumatlarını bilərək oradan məlumat çəkilə bilər. Və yaxud da ki, hər hansı bir kartın məlumatlarını bilərəkdən kartı klonlamaq olar. Yəni ki, dələduzların əlində belə bir imkan var. Onlayn da mı? Mən elədim klonlamaq ancaq bankomatda eləmək olur. Yox, bankomatda tək eləncə, yəni ki, başqa üsullarla Hə də cihazlarla, doğru Bəli, bəli, cihazlarla da, yəni ki, onu klonlaya bilərlər və mütləq şəkildə OTP kodun daxil olduğu indiki zamanədə 99% hallarda OTP kod daxil olur. 99% hallarda. Sadəcə nəğdsiz əməliyyatlar olanda, misal üçün müəyyən məbləğə qədər hər bankın fərqli limitləri var. Ödəniş etdikdə OTP kod gəlməyə bilər. Yəni bu da ki, müəyyən təhlükəsizlik səviyyəsində, bu da müəyyən belə deyim, siz hər hansı bir Google Pay ilə, Apple Pay ilə ödəniş etdikdə, orada onların öz secure səviyyəsi var. Yəni ki, siz indi hal-hazırda misal üçün mən ona Apple Pay-ə daxil olduqda məndə birinci SIM istənilir. Yəni ki, təhlükəsizlik tədbirləri görülür. Ona belə çıxır ki, bu tipdə ödənişlərdə mən dələduza mübarizə edə bilirəm və məruz olmaya bilərəm. Bəli, yəni ki, bu arada bu halla, yəni ki, siz dələduzluğa məruz qalmağınız riskiniz azdır. Həmişə belə bizdə bir anlam var ki, riskdən tam şəkildə həmişə qaçmaq olmur. Yəni ki, riski maksimal dərəcədə minimallaşdıra bilərik və hər bir məlumat, hər bir təhlükəsizlik tədbiri maksimal dərəcədə sizi qoruyur. OTP məsələsindən sual verdilər. Mən də yadıma nə düşdü? Adətən əvvəllər bir rastlaşdığım bir məsələdən danışım. OTP kodu təyin bir dediniz ki, bəzi beynəlxalq səhifələrdə ehtiyac olmadığından ödəniş eləmək olur. Mən indi girəm, misal görürəm ki, səhifədə 3D security yoxdur. O belə deyək ki, qoloqram kimi. Heç orada əməliyyatlar heç bir əməliyyat aparmıram. Ən az özümü qorumaq üçün. Bəli. Yanaşma üzrə, yəni ki, düzgün düşünürsünüz. İkinci də, amma rastlaşdığım bir məsələ. Dünən mən bir rastlaşdım. Görkəmli bir platformadır. Atel platformasının məsələlərdir. Orada ödəniş eləyəndə məndən OTP kod istəmədi və pullar silindi. Ona görə bir tövsiyə eləyərdik. İzləyicimizə hansı sual verir. Bu tipli platformada siz məcburiyyət qarşısında yenə nəyisə alış-veriş eləməlisinizsə,
onda həmən alış-veriş eləyərkən bir vurğuladığımız kimi limit təyin eləyin. Limiti ödəniş eləyin və sonra müvəqqəti biraz blokda saxlayın kartınızı. Ən azı 100% əmin olasınız ki, pulunuz sizdə qalıbdır. Ümumiyyətlə ödəniş, hər hansı bir ödəniş səhifəsinə keçid etdikdə, əgər orada, yəni ki, adətən bütün ödənişli platformalarda, olsun onlayn alış-veriş platforması fərqli yerlərdə mütləq şəkildə bankın və təhlükəsizlik belə deyək üsullarının mütləq siz qeyd etdiyiniz kimi loqotipləri olur orada. Yəni ki, yerləşdirilir ki, bu misal üçün filan sistemlə qorunur, filan sistemlə qorunur. Aydın məsələdir, bu saxtalaşdırılmış da ola bilər. Amma ona görə də mən dedim ki, URL-a fikir vermək lazımdır. Yəni ki, adresə, keçid etdiyiniz ünvana diqqət etmək lazımdır ki, orijinal link üzrə keçid edəsiniz. Bir də özümüzün bir best practice-imizdən danışıq. Hansı ki, Azərbaycanda baş verib və son zamanlar, son 4 aydır bundan qabaq olubdu. Biz Mərkəzi Bankda bunu müzakirə edən zaman biz onu gördük. Misal deyək, o tipi kodu daxil eləyərkən müştəri ödəyən şəxs baxmayıb hara ödəniş eləyib. Misal deyək, mən gəldim internet səhifəmizə, bayaq o dediyimiz kimi fişik əməliyyatlardan biri, telefon alıram və telefon endirimli olur, 30% endirimlə. Mən də deyirəm, hə, əla alıram. Alarkən mənə SMS gəlir ki, o tipi kodu daxil eləyirəm. O tipi kodu daxil eləyirəm, pullar silinir, mal gəlmir. Və burada bir tövsiyəm olacaq hər birinizə. SMS gələndə o tipi kodla gələrkən həmişə çalışın, SMS-in sonunda baxın o pul hara ödəniş olunur. Onu çox birimiz oxumuruq və baxmırıq. Bəli. Onu mütləq baxmaq lazımdır. Ondan sonra əminliklə ən azı bir 20-30% özünüz qorunmuş hesab edə bilərsiniz. Öncə qeyd etdiyim kimi SMS o tipi daxil olanda əksər hallarda müştərilər sadəcə o 6 rəqəmi görmək istəyir. Yəni ki, tələsdiyindən, ola bilər, yəni sevincindən, tələsdiyindən və yaxud da hər hansı bir təcilliyə görə, yəni o 6 rəqəmdən başqa yuxarı, aşağı heç nəyi görmür. Yəni ki, ona görə diqqət eləmək lazımdır ki, SMS-in yuxarı mətnində, aşağı mətnində bunlar hamısı nələr qeyd olunub, sizdən nə istəyirlər? Yəni hansı informasiya sizdən götürülür? Nəyə görə götürülür bu informasiya? O SMS mətnində mütləq şəkildə qeyd olunur. Bir daha təşəkkür edirəm. Tofiq bəy, sizə təşəkkür edirəm ki, gəldiniz, qatıldınız, gözəl tövsiyələriniz verdiniz. Düşünürəm ki, biz bugünkü gün ərzində yenə bizim izləyicilərimizə bir daha yenilik gətirdik, ən azı maarifləndirdik, özümüz və maarifləndik bəzi məqamlarda qorunmaq üçün. Görüşənə qədər inşallah biz həmişə sizinləyik. Express Pay sizinlədir, uğurlar olsun.